Salam uşaqlar, bu günləri hamınızla Hayda oynayacaqız. Hayda ilə belə oynayacaq. Hayda ilə belə oynayacaq. Bir gün düşünebilirsiniz. Çok güzel oynayacaq. Olanlarda varsa boyun. Oradan da mən klanımı girə bilərsiniz. Hamınızla. Hər uşaqlar. Hər. Onda Azərbaycan candır yəsən. Siz də sizcələr. Hə, bu qədər uşaqlar. Hər uşaqlar inib girdi soğut pokerimizə. İndi oyunumuzu oynayırıq. Hamısı məndən çox deyir. Dostlar, məndən çox deyir.